Salam, gecəniz xeyir olsun. Bugün Səda 24-də son günlərdə hər kəsin diqqətini cəlb edən və minlərlə insanın sevinci, xoşbəxtliyi naminə irəli sürülmüş bir təklifin, təşəbbüsün doğurduğu əks-səda və nəticələrindən danışacağıq. Əlbəttə ki, çox hörmətli millət vəkili, Milli Məclisin sədr müavini Bahar Muradova ilə bərabər. Gecəniz xeyir olsun, Bahar xanım, xoş gördük sizi. Təşəkkür edirəm, çox sağ olun. Bahar xanım, mən qeyd etdim, əlbəttə ki, söhbət 28 may Respublika günü münasibəti ilə Milli Məclisdə irəli sürülən, təşəbbüsü göstərilən və qəbul edilən bir amnistiya aktından gedir. Öncə istərdim sözü gedən akt layihəsi ilə bağlı tamaşaçılarımıza bir qədər ətraflı məlumat verəsiniz. Buyurun. Bildiyiniz kimi, Azərbaycan Respublikasının Milli Məclisinə Heydər Əliyev Fondunun prezidenti, millət vəkili Mehriban xanım Əliyevanın təşəbbüsü ilə növbəti amnistiya aktı daxil olmuşdu və artıq müəyyən müddət idi ki, həm bu sahənin, yəni bu amnistiya aktının tətbiq olunacağı düşərgədəki olan insanlar, eləcə də cəmiyyətin ən müxtəlif təbəqələri növbəti amnistiya aktının verilməsi ilə bağlı gözləntilərini ifadə edirdilər. Bu artıq bir faktdır ki, Ulu Öndər Heydər Əliyev tərəfindən bünövrəsi qoyulmuş bu humanizm nümunəsi, bu həyatında müəyyən hallarla bağlı cinayət törətmiş, qəza və yaxud da xəta törətmiş insanlara Azərbaycan dövlətinin şans verməsi, onun cəmiyyətə, ailəsinə qayıtması üçün şərait yaratması imkanı verən belə bir siyasət yürüdülür və artıq bu Azərbaycanda qəbul olunan 11-ci amnistiya aktıdır ki, onun 7-si mərhum prezidentimiz, Ulu Öndərimiz Heydər Əliyev tərəfindən irəli sürülmüşdür. 4-ü isə artıq Heydər Əliyevin bu yanaşmasını, bu siyasətini, bu tip insanlara olan humanist mövqeyini davam etdirən Heydər Əliyev Fondunun prezidenti xanım Mehriban Əliyevanın təşəbbüsü ilə 4-ü Milli Məclisə daxil olub və biz bu amnistiya aktını da yekdilliklə qəbul etdik və bunu həm bu siyasətin təntənəsi, həm Azərbaycan dövlətinin cinayət və hüquq sisteminin liberallaşması və humanistləşməsi istiqamətində atılan addım, həm də hər bir konkret şəxsə və onun ailəsinə təqdim olunan növbəti bir şans kimi dəyərləndirdik. Ona görə də yekdilliklə bunu qəbul etdik və hesab edirəm ki, bu amnistiya aktının qəbul olunması bir çox parametrlər üzrə əhəmiyyətlidir və bu maarifləndirici, eyni zamanda tərbiyə edici bir funksiya daşıyır və müəyyən qədər yanlışlığa yol vermiş, xəta törətmiş, cinayət törətmiş insanlara növbəti şans verilir ki, onlar həyatının bundan sonraki hissəsini qanun çərçivəsində milli mənəvi dəyərlərimizə uyğun, səhv etmədən, yanlışlığa yol vermədən, cinayət törətmədən yaşamaq imkanı əldə etsinlər və bundan yararlansınlar. Arzu edərdik ki, onlar bunu layiqincə dəyərləndirsinlər. Verilən məlumatlardan da bilirik ki, səhv etmirəmsə 3500 nəfərə şamil olunacaq. Bu, ümumilikdə 10.000 nəfər məhkumu əhatə edəcək. Onlardan 3500-ü azadlığa çıxacaqdır. Yəni, cəzasının çəkilməmiş hissəsindən azad olunacaq və yaxud da bu və ya digər onun üzərində olan inzibati cəzadan azad olacaq. Ona görə də bu kifayət sayda insanları əhatə edir və təsəvvür etsəniz ki, 10.000 nəfərin ailəsi, yaxınları, dostları, onun həyatını izləyən, onun azadlığa çıxmasını gözləyən, cəzasının yüngülləşməsini gözləyən nə qədər insana qəlb rahatlığı, sevinç, ümid bəxş edəcək və ümumilikdə bu Azərbaycan xalqına, onun mənəviyyatına, onun mədəniyyətinə, onun dünya görüşünə və təfəkkürünə uyğun olan bir addımdır. Bizim xalqımız sülhsevər olduğu qədər də qayğıkeş və diqqətlidir. Bilirsiniz, qanunlar heç zaman boş yerdən yaranmır. Hansısa siyasət elə belə kimisə təkrarlamaq, hansısa bir müasir, gözə gəlimli, xoş görünən bir hərəkəti təkrarlamaq naminə edilmir. Onun mütləq bir bünövrəsi, bir kökü əsası olmalıdır. Azərbaycanda qəbul olunan qanunların bir çoxu müasir beynəlxalq standartlara, demokratik ənənələrə və dəyərlərə uyğun olduğu qədər də ondan daha çox milli mənəvi dəyərlərimizə uyğundur. Və biz milli adət ənənələrimizi, qayda qanunlarımızı, birgə yaşayış normalarımızı qanunlaşdırırıq və o bizim ruhumuza, təfəkkürümüzə, mahiyyətimizə uyğundur. Bugün bu siyasət məhkumlara humanist mövqedən siyasət Azərbaycan xalqının mahiyyətinə, məzmununa uyğundur. Ona görə də hesab edirəm ki, bu bizim daxilimizdən gələn bir istəyin reallaşmasıdır. Aydındır və yeri gəlmişkən belə bir fikirlər də səslənir ki, əslində birinci xanım Mehriban Əliyevanın bu təşəbbüsü həm də insanlara, cəmiyyətə bir mesajdır. Əlbəttə mesajdır. Bu, odur ki, ilk növbədə mərhəmətli olmağı, diqqətli olmağı, bağışlamağı bacarmağı təlqin edir.
Bəli. Mən bunu bir dəfə söyləmişəm, bir də vurğulamaq istəyirəm. Yalnız güclü dövlətlər, yalnız möhkəm iqtidarlar və güclü şəxsiyyətlər bağışlamağı bacarırlar. Əgər kimisə bağışlayırsansa, onun günahının üzərindən keçirsənsə, ona növbəti şans verirsənsə, bu insana düşünmək üçün imkan verir. Və həmin insan indiyə qədər yaşamını və bundan sonraki yaşamını bir sərf nəzər edir və harda yanlışlığa yol verdiyini, harda səhv etdiyini anlamağa çalışır və bir daha səhv etməməyə çalışır. Hesab edirəm ki, bu ilk növbədə cinayət yoluna yuvarlanmaqdan insanları xilas edir. Bu yaxşı bir nümunə bəxş edir. Bu onu göstərir ki, insan səhv edə bilər və cinayətlər də nə qədər insanlıq var, o qədər cinayət olacaq. Cinayət varsa cəza da olacaq. Əlbəttə ki, biz bununla bütün cinayətlərin kökünü kəsəcəyimizə ümid etmirik. Və düşünmürük də ki, bütün insanlar elə bu kimi aktlardan yararlanaraq daha bir də cinayət etməyəcəklər. Amma cəzanın humanistləşdirilməsi insana olan qayğının və diqqətin göstəricisidir ki, biz öz həmkarımıza, biz öz daha doğrusu həmvətənimizə, soydaşımıza diqqət göstərərək onu bu yoldan yayınmaq üçün, düz yola getmək üçün, yeni bir ömür yaşamaq üçün imkan yaradırıq və hesab edirəm ki, bu ən ali bir varlıqdır, ən ali bir dəyərdir və bu da Ulu Öndər Heydər Əliyev tərəfindən bünövrəsi qoyulan bir dəyərdir və bizim nailiyyətimizdir. Bahar xanım, siz az öncə çıxış edəndə qeyd elədiniz ki, Heydər Əliyev Fondunun artıq 4-cü amnistiya aktı ilə bağlı təşəbbüsüdür ki, Milli Məclisdə irəli sürülübdür və onu da qeyd etdiniz ki, Heydər Əliyev Fonduna edilən müraciətlərin nəticəsi itibarilə belə bir sənəd ortaya çıxıbdır. Və mən bu fikrin altından təkrar və xətt çəkmək istəyirəm. Məhz Heydər Əliyev Fonduna edilən müraciətlər, saysız hesabsız müraciətlərin nəticəsi kimi bu layihə ortaya çıxıbdır. Niyə məhz Heydər Əliyev Fondu? Yenə də o sualın üzərində dayanacaq. Bilirsiniz, burada əvvəla Heydər Əliyevin adı var. Bilirsiniz ki, Azərbaycanın son inkişaf tarixinə nəzər salsaq, bütün nailiyyətlərimizin, bütün uğurlarımızın həm təminatçısı, onun təşəbbüskarı, onun ilham vericisi, bizi ona yönəldən, bizim potensialımızı, qüvvəmizi məhz o məqsədlərə çatmaq üçün səfərbər edən bir insan kimi Heydər Əliyev şəxsiyyətidir. Və biz bütün bunlara görə hər zaman ona minnətdarıq. İndi Heydər Əliyev cismən həyatda olmasa da, onun ideyaları, onun müəyyənləşdirdiyi dəyərlər, bizə təlqin etdiyi humanist dəyərlər yaşamaqdadır. Və bu dəyərlərin ən gözəl yaşadıcısı təkcə Azərbaycan üçün yox, region ölkələri üçün, dünya ölkələri üçün bu dəyərlərdən çıxış etməyin vacibliyini təlqin edən bir qurum kimi çıxış edir Heydər Əliyev Fondu. Və Heydər Əliyev Fondu həyata keçirdiyi layihələr, atdığı bütün addımlar, məhz Heydər Əliyevin bizim qarşımızda açdığı yolun daha uğurlu və daha uzun ömürlü olmasına xidmət edir və özdə bu dəyərlərin təkcə Azərbaycan üçün, Azərbaycan xalqı üçün yox, bütün insanlıq üçün vacib bir dəyər olduğunu təlqin etməyə, təbliğ etməyə yönəlib və təsadüf edir ki, Heydər Əliyev Fondu bugün dünyada mədəniyyətlərin, sivilizasiyaların, etnik mənsubiyyəti müxtəlif olan insanların, ən müxtəlif xalqların və millətlərin bir-birinə yaxınlaşması, dostlaşması, sevgi, səmimiyyət, məhəbbət ruhunda münasibət qurması, insanlığa humanist nöqteyi nəzərdən yanaşmaq, insana sevgi, mərhəmət və qayğını əhatə edir, mədəniyyətləri himayə edir, dinləri himayə edir, sivilizasiyaları qovuşdurur, günah etmiş insanları bağışlamaq üçün maarifləndirmə işi aparır. Bizim hər birimizə mərhəmətli olmağa, hər bir günaha, hər bir cinayətə humanizm nöqteyi nəzərindən yanaşmaq, mərhəmət gözü ilə baxmaq, səmimiyyət gözü ilə baxmağı təlqin edir və elə Mehriban xanımın özünün naturası, özünün xarakteri, özünün yanaşması, onun təfəkkürü, onun fikirləri, bütövlükdə bu fikirlərdən yoğrulub, bu dəyərlərdən yoğrulub. Ona görə də mən Mehriban xanımın bir fikrini təkrarlamaq istəyirəm. Zamanında o söyləmişdi ki, bütün bizim üçün açılması müşkül görünən bağlı qapıları sevgi və mərhəmətlə açmaq mümkündür. Bu qapılar təkcə hansısa binaların, hansısa evlərin qapıları deyil, bu həm də qəlblərin, ürəklərin qapısıdır. Və biz əgər cinayəti özünə peşə kimi seçmək istəyən və yaxud da təsadüfdən bu uçuruma yuvarlanan insanların qəlbinin qapısını açmağa, sevgi ilə, mərhəmətlə, qayğı ilə, bağışlamaqla açmağa çalışırıqsa, mütləq o buna cavab verəcəkdir. Mən inanmıram ki,
amnistiya aktına düşən insanların içərisindən çoxları tapılacaq ki, onlar yenidən həbsxanalara qayıdacaqlar. Ötən ildəki təcrübə onu göstərir ki, istər əfv olunanlar, istər də amnistiya aktı ilə azadlığa çıxanların içərisində çox az sayda adamlar yenidən cinayət etmiş olublar. Əksəriyyəti islah olunub, əksəriyyəti bu aktın dəyərini bütün ömrü boyu ona bir şans kimi qiymətləndirir və o bunun əvəzini verməyə və onu qaytarmağa çalışır. Cəmiyyətə, ailəsinə, millətə xidməti ilə. Bəli, verilən statistiklərdən bildiyimiz kimi həmin insanların cəmiyyətə yenidən inteqrasiyası, reabilitasiyası məhz dövlətin, xalqın, o vəhdətindən irəli gələn dəyərlərin həyata keçirilməsi nəticəsi ilə uğurla belə deyək də, həyata keçmişdir. Və Milli Məclisdə bu məsələnin müzakirəsi zamanı Bahar xanım, millət vəkillərinin çıxışlarında səslənən bəzi fikirlər var. Mənim də diqqətimi çəkdi, onu sizdən soruşacağım. Azərbaycanda cinayətlərin sayına görə Azərbaycan qonşu ölkələrlə, region ölkələrindən azlığına görə irəlidədir. Və təbii ki, o da vurğulandı fikirlərdə ki, əslində bu cür humanist aktlar da məhz Azərbaycan kimi ölkələrdə daha çox ortaya çıxır. Bax, o digər ölkələrlə müqayisəli şəkildə müqayisə etsək, nələr demək olar? Bəli, cinayət hallarının getdikcə azalması, statistikada bu faktdır. Üstəlik də baş vermiş cinayətlərin açılmasına görə Azərbaycan MDB məkanında və Şərqi Avropada bir çox ölkələri geridə qoyur. Üstəlik də məhkum olunmuşlara münasibətdə Azərbaycan yeniyindədir. Və azadlığa çıxmış məhkumların cəmiyyət həyatına inteqrasiyası, psixoloji reabilitasiyası, ailə və cəmiyyət üçün, dövlət üçün faydalı olması əmsalına görə də Azərbaycan öndədir. Ona görə də bu siyasət özünü doğruldur. Nə qədər insana imkan verirsənsə ki, o səhvini, yanlışlığını düzəltsin, bu o qədər onu cəmiyyətə qaytarır. Bəziləri düşünür ki, bu qədər sayda insanlar birdən cəmiyyətə qayıtdıqda problem yarana bilər. Cinayət hallarına yol vermiş məhkumlar, yəni cinayət etməmiş insanlarla birlikdə bir cəmiyyətdə yaşayarkən ola bilər ki, digərlərinə zərər verə bilər, psixoloji təsir olsun, başqa bir təsir olsun. Amma mən bu fikirlə qətiyyən razı deyiləm. Mən hesab edirəm ki, həmin şəxslərin az ağır cinayət törətmiş, cəmiyyət üçün o qədər də ictimai təhlükəli olmayan, müxtəlif həssas qrupların nümayəndələri, hansı ki biz onlara dövlət siyasətimizdə də üstün münasibət sərgiliyirik. Onlar hər zaman dövlətin və cəmiyyətin qayğısı ilə əhatə olunurlar. Onların haqqındakı qanunvericilik onlara bir çox güzəştləri nəzərdə tutur. Bir çox xidmətlərdən, bir çox ödəmələrdən onları azad edir. Baxın, əgər siz siyahı nəzər salsanız amnistiya aktına ki, hansı şəxslərə şamil olunacaq, həmin həssas qrupların nümayəndələrini görərsiniz. Bunlar kimlərdir? Bunlar əlillərdir. Bunlar vətən qarşısında xidməti borcunu vaxtında şərəflə yerinə yetirmiş insanlardır. Qarabağ müharibəsinin veteranlarıdır. Çernobılçılardır, Əfqanistan müharibəsi veteranlarıdır, öhdəsində azyaşlı uşağı olan qadınlardır, yetkinlik yaşına çatmayan insanlardır, həyatında ilk dəfə cinayət etmiş insanlardır. Bunlar həmişə diqqət göstərilməsi vacib olan həssas qrupların nümayəndələri. Gənclər, yaşı 18 yaşına çatmayan, bəli, yetkinlik yaşına çatmayanlar, bəli. Bu, Azərbaycan dövlətinin öz vətəndaşının, yəni ən müxtəlif təbəqələrdən olan vətəndaşlarına göstərdiyi siyasi yanaşmanın, ideoloji yanaşmanın cinayət törətmiş insanlar qismi ilə yanaşması ilə eyniyyət təşkil edir. Çünki biz əgər cəmiyyətdə və dövlətdə bu insanlara hər zaman üstün münasibət sərgiliriksə, onların içərisindən qanunla problemi olmuş insanlara da, məhkum həyatı yaşayanlara da o münasibəti sərgilirik. Bunların arasında bir balans var, bunların arasında bir nisbət var və yəni biz siyasəti yalnız siyasət xatirinə yox, hansısa istiqaməti, prioritet istiqaməti yalnız prioritet elan etmək xatirinə yox, mahiyyətinə və qarşısına qoyduğu hədəfinə görə müəyyən edirik. Və bugün hədəf Azərbaycan vətəndaşını təkcə törətdiyi əmələ görə cəzalandırmaq yox, ondan bu əməli törətməsinə görə peşman olmasına və islah olunmasına yönəlik siyasət yeritməkdədir. Bu insana qayğıdır. Bu dövlətin siyasətidir. Ona görə də Azərbaycan bayaq söylədiyimiz standartlar üzrə bir çox ölkələri geridə qoyur və bu özünü doğruldur. Getdikcə də hesab edirəm ki, daha çox qanunla yaşamağı yox, qanunu pozmağa üstünlük verən insanların içərisində daha çox düz yola qayıtmaq üçün imkanlar yaradır və hesab edirəm ki, bu siyasət davamlı olaraq Azərbaycanda davam etməlidir, getməlidir. Təşəkkür edirəm Bahar xanım. Çox sağ olun, gəldiniz və suallarımızı ətraflı cavablandırdınız. Minnətdarıq sizə. Sağ olun. Biz qeyd etdik ki, 1995-ci ildən bugünədək ölkəmizdə 61 sərəncamı 10 amnistiya aktı qəbul edilibdir. Bu, Heydər Əliyev Fondu tərəfindən 4-cü amnistiya aktıdır ki, deməli, təşəbbüs göstərildi. Bütün deyilənlər xalqımızın
gen yaddaşından süzülüb bugünə qədər gəlib bizə çatan belə deyək, humanizm, xeyirxahlıq dəyərlərinin ənənələrinin Heydər Əliyev Fondunun prezidenti 1-ci xanım Mehriban Əliyeva tərəfindən qorunduğunu, davam etdirildiyini, gələcək nəsillərə çatdırıldığını bir daha təsdiq edir. Salamat qalın, gecəniz xeyrə qalsın.